Kanala abone olmağı və bildirişlər açmağı unutma. Onlar deyir, kişi özünü həqiqətən də düzgün tanımır. Nə? Onun azadlığı əlindən alınana dək. Yaxşı, bir az seriozuna tərcüm edək. Seriozuna da oyunda çünki oynadığımız. Mənə maraqlıdır. Sən özünü necə də yaxşı tanıyırsan? Nə dərəcə yaxşı tanıyırsan? Yəni, belə bir şey deyir. Məhbus, platformaya keç. İrəli. Bu məhbusdur. Blizzard Entertainment təqdim eləyir. Blizzard'la çoxdan ki köhnə dostluğum var mənim uşaqlıqdan bəri. Oyunlarına çox oynamışam. Məhbus 626 qatil. Pirat, korsan. Xəyanətkar. Bugün sən azadlığa çıxsan. Bu köpoğlu. Mənim arada mikrofonum gicləyir öz-özünə. Öz-özünə belə özünün səviyyəsini qaldırır. Amma yaxında öyrənəsən ki sənin azadlığının bir qiyməti var. Hoppa, egzoskeletə bağlayırlar. Döyüş kostümü yerləşdirildi. Sən öz türməni özünlə daşıyasın. O zirək sənin yeni türməndir. Səhv eləmə. Müharibə yaxınlaşır. Bütün şan şöhrəti ilə və hədəf bütün şan şöhrəti ilə. Mr. Friendly, sənin azadlığın səni gözləyir. Blə, tam vaxtıdır. Tərcüm elədiyim də orasını. StarCraft 2. 2. Wings of Liberty. StarCraft 2 azadlığın qanadları. Bu belə bir şey. Mən isə Marsara 2502-ci ildə kolonizasiya olub, Dominionun sahəsidir, köprülü sektoru, köprülü sektoru. Və country mahnılar, səhv eləmirəmsən. Televizorda danışır ki, Arthur Menzx danışır. Arthur Menzx Galaktik İmperatordur, Dominion adlı imperiyanın imperatordur. Gündəlik xəbərlərdə məlumat verir hal-hazırda bizə televizor. Zeyqlərlə gələcək müharibə haqqında danışır. Zeyqlər nə də deyəcəm sizə? Və Jim Rayner adlı bir korsanı pisləyir. Jim Rayner isə bu ekranda biz gördüyümüz bu qızın əlində şəkilini tutan adamdır. Bu Jim Rayner'dır. Bu qalaktik korsan
vaxtı ilə komandir olub, indi də əslində bir müəyyən bir qrupun komandiridir. Dominion'a qarşı çıxış eləyir və sadəcə zor oğlandı. Ha, təbii ki, əsəbini saxlamayıb, partlatdı televizoru. Adyutant, About time we kick this revolution into overdrive. Backwater Station is the center of Dominion logistics on Masara. Neyse, bağlayaq bunu danışmağını az danış. Salam dostlar. Təxmin edin hansı kanaldasınız? Trigger Septim kanaldasınız və sizinlə bu gün mənim uşaqlıq oyunum deyəndə 2010-cu ildə həqiqətən uşaq idik də elə. Yəni 2011-ci sinifdə mən 7-ci sinifdə idimsə, deyək 2010-da 6 falan. Uşaqlıq oyunu idi həqiqətən və uşaqlıqdan strategiya oyunu xoşlayan adam kimi həmişə strategiya oyunları axtarmışam. Bu isə sevdiyim strategiya oyunlarından biri idi. Mənim üçün çox əyləncəli, çox zövqlü bir strategiya idi. İndi isə 2016-cı ildə, daha doğrusu indi 2016 deyil də, indi 2020-dir. 2016-cı ildə deyəsən oyunu biraz düzəlişlər elədilər falan, qrafikada falan, lap zordur. Vəbşim, sizinlə bugün StarCraft 2 oyununu oynayırıq. StarCraft 2 oyunu 3 kampaniyadan ibarətdir, yəni 3 fəsildən deyək. Birinci fəsil Wings of Liberty, ikinci fəsil Heart of the Swarm, üçüncü fəsil isə Legacy of Void deyəsən, nəsə belə bir şeydir. Ümumiyyətlə, StarCraft oyunu nə haqqındadır? StarCraft oyununu gəlin oynaya izah edeyim. Bu bizə təqdim olunacaq yeni adamdır. Unit, yəni istifadə edəcəyimiz. Vəbşim, bizim məqsədimiz yuxarı uzun görürsünüz o uzun stansiyanı, onu partlatmaqdır bu misiyada. Are the locals cooperating? The people of Backwater Station are known to be anti-dominion, but they lack weapons and organization. Abi şimdi insanların silahı yoktu, organizasyon teşkilatçılığı yoktu, ona göre de minirler insanları. Hazırlamam gelme deyir. All right, boys. Let's show the locals they don't need to fear the dominion. Bu arada qrafikaları ultraya qoymuşam, ultradan da o tərəfə qoymuşam, ekstremə qoymuşam, bilmirəm nə dərəcə olacaq, görünəcək, gördüm dondu, düzəliş falan eləyərəm. Deməli, ala 2 dəqiqə soğun içinizə oyunumu oynayım da izah edeyim camata. Babşama bizim köməkçidir, bunlara tutorial... Hay sənin. Bu abişim, StarCraft oyununun haqqında da 3 tane irqdə əsas bu... Ay Allah, bunların adı nədir? Bu abişim, adamların irqi var. Var zerqlərin irqi. Bir də var protostların irqi. Bunlar, bu abişim, bir-birindən düşmənçilik eləyir. Düzdür, indi bəzi insanlar protostlarla dostdur. Amma zerqlər həşərat fəsan bir şeydirlər. Bütün hara gəldi məhv eləyirlər. Və nəticədə protostlarla bu insanlar arada birləşir, zerqlərə qarşı çıxış eləyir. RTS strategiyadır, real-time strategidir, yəni real zamanda strategiya. Tək-tək idarə edirik adamları, seçə bilirik tək-tək. Bu bizim Jim Raynerdir. Arada danışmağı xoşlayırlar, təbii ki, seçəndə, məsələn, əmir verəndə. Dediyim kimi 3 hissədən ibarətdir bu strategiya, 3 kampaniyadan, 3 fəsildən. Birinci fəsildə insanlar adından oynayırıq, ikinci fəsildə zirqlər adından oynayırıq, üçüncü fəsildə isə protostlar adından oynayırıq. Protostlar da özündən başqa hər şeyə yuxarıdan aşağı baxırlar, insanlar da inkişafdan geri qalmış heyvanlar kimi görürlər. Vəbşim, belə bir yekəxana irqdir. Bizim məqsədimiz buradakını məhv eləməkdir, Headwaters-ı və deyir ki, Rainer sağ qalmalıdır. Rainer təbii ki, sağ qalmalıdır. Bu Arcturus Minsk, nə isə, Minsk, hə, düz deyirəm. Vəbşim,
Bu imperatordu, buna qarşı. Başım, bunlar elə bil ki komünizm fason bir şey qurublar. Galaktik komünizmdə. Sadəcə olaraq insanları minirlər də, yəni insanları çapırlar. Sounds like a plan. Raiders roll. Ona görə də bizə əlavə tapşırıq veriblər ki, o holoqram şeylərini, işarələrini partlat. İnsanlar hardadır? Məsələn, bütün oyun demək olar ki, bundan ibarətdir. Yəni, belə, bütün oyun deməyim də, hər oyunun hər tapşırığınız məqsədi falan olur. Əyləncəli məqsədlər olur bəzən. Baza falan tikirik burada təbii ki. Amma bu ilk tapşırığımızdır. Bax, bizə kömək gəldi. Bu bizim ilk tapşırıq deyə belə sadə bir tapşırıq verir bizə. Yəni, sadə bir prosesdir bu dəqiqə. Bu arada oyunu sırf sizin üçün ingilis dilində qoymuşam. Əgər ingilis dilində başa düşmürsünüzsə və ya sizə narahatdırsa, rus dilinə də çevirə bilərəm. Mənə əslində heç bir fərqi yoxdur, çünki oyunun süjet xəttini bilirəm. Amma bir dənə məsələ var. Oyun 2016-da sonuncu hissəsi çıxdı, üçüncü hissəsi. Yəni bu protostlarla adından oynamaq olan hissəsi. Və deyilənə görə o 2016-dan sonra oyuna biraz düzəlişlər əlavə ediblər. Yəni ola bilər ki, mən bildiyimdən biraz fərqli olsun bəzi şeylər. Yəni gördünüz, səhv çıxıram, çox da sıraca kommentlərdə yazmayın. Ooo, bə oynamışdın. Bu arada bu bölümü test üçün çəkirəm. Əgər bəyənsəz axıra qədər çəkərəm. Bəyənməsəz də yəqin ki, özüm oynayaram sizə göstərmədən. Bəy, insanlar aparıb işlədirlər, deyir, mənim qardaşımı aparmışlar, keçən həftə qayıtmadı geri. İndi qaçmaq istəyir. O deyir, sivil əhalini güllələyirlər. Hücum edin. Məhz salam. Elə bilməyin, sadəcə bu insanlardır. Bizdə çox mükəmməl şeylər var burada. Gəmilər, samolyotlar, vertolyotlar, yox, gəmi dediyimiz, yəni, maşınlar. Kosmik gəmilər. Söv, gördünüz, hamısı çıxırlar. Deməli, bu Marshall Rayner xəyanətkar adından təqdim olunsa da camata, dünyaya da, bütün kosmosa. Əslində, xəyanət deyib, burası Dominion'a qarşı çıxır. Görsünüz, onu xalq qəhrəmanı kimi görürlər. Gördünüz, adamlar vardırlar. Vabşin, bizə burada heç səranı güllələmək, eləmək lazım deyə biz sadəcə bunu partlatmalıyıq burada gəlib. Və salam, bu missiyamız bitdi. 5 dəqiqəyə tamamladıq missiyanı. Başım, insanlara resurs verdi, insanlara silah verdi, insanlar özlərinə inanmağa başladılar. Kiso da yəni biz döyüşə bilərik, orada da 2 dənə tualet gördüm qıraqdan. Oyun bahadır, oyun bahadır, məni qınamayın, crack yükləmişəm oyunu təəssüf ki. Oyuna verməyə artıq pulum yoxdur. Yəni, həqiqətən də oyun qiyməti 50 manat falandır. Yəni, Blizzard'ın saytında. İndirmə küsə alacam, söz verirəm sizə. Əslində, özümə söz verməliyəm. Çünki belə möhtəşəm, mənə görə bu möhtəşəm oyuna mən pul verməliydim. Vaxtı ilə də pulum yox idi əlavə pulu ona verməyə. İndi də yoxdur əlavə pul verməyə. 50 manat çıxardıb çoxdan oynadığım oyuna verməyə məncə nito gələr adama. Yenə bir 10 manat, 15 manat olsa adam deyər ki, kolleksiya üçün. Və bu bizim videoda gördüyümüz Findley, Mr. Findley. You know, for the most wanted man in
Sektorda, kosmik sektorda bu qədər axtarılan adamı elə də asan, elə də çətin deyilmiş tapmaq. Balaca Jimmy Rayner, insanların qəhrəmanı. Birinci cümləni tərcümə edən fikrimdən çıxdı. Tychus Finley. Qaqaşın adı Tychusdur. Qaqaşı prosta buraxıblar azadlığa, amma hansısa şərt altında. O şərtə bilmirik biz hələ ki. Daha doğrusu mən bilirəm, siz bilmirsiniz. Və üçün deyir, eşitmirdim səndən nə vaxt. Bəs eşitmişdim səni ömürlük buzun içinə salıblar. Dondurmuşlar ömürlük bunu cinayətlərinə görə. Amma o keçmişdə qaldı deyir. O milçək nə detallıdır. Bu zövqü deyir, nəyə borçluyam görüşməyimizin? O da sadəcə deyir, biznes təklif dostasına. Heç bilirsən, Dominion orada nə pox yiyir? Təxmin eləm ki, mənə deyəsən nə? Yad planetdə artifaktları deşirlər, axtarırlar, qazırlar, yerdən tapırlar. Minsk deyir, onlardan ötürü snow gedir. Biz isə... Qaqaşda isə kontrakt var, kontraktda əsasən gedib o artifakta uğrayıb, aparıb sata bilərik qəşəng pula. 60-ın 40-ı da böləcəklər. 70-ın 30-sa bunun xeyrinə. Rayner'ın xeyrinə yəni. Razılaşdı. Nəsə Hasan razılaşdı. Deyir, köhnə zamanlarda kimi. Köyünə zaman dediyimiz vaxtı ilə bunlar korsan olublar, səhv eləmirəmsə, yadıma qaldığı qədər biografiyalarını çox oxumamışam və missiyalar arası belə bir məkana gəlib düşürük. Məkanda belə araşdırmalar falan eləyə bilərik, xəbərlərə baxa bilərik, Tychusdan bir-iki söz ala bilərik. Burada Vikingin şəkili var, Viking döyüş maşınıdır belə. Bu, vabşəm, Vikingin şəkilidir, bu Kerriganın şəkilidir. Bu Kerrigan, Sara Kerrigandır. Jimmy'nin... arada elə düşünürəm ki, həmən o gün ölsəydim daha yaxşı olardı. Qız ölməyib, qız Sara Kerrigandır və Jimmy'nin sevgilisi, nə biləm, girlfriend idi, vabşəm. Bu televizorda birini partlatmışıq güllə ilə, Tychusla danışa bilərik. Burnu uzunluq eləyirəm, amma... Vabşim, Tychusun dediyinə görə o yekə deşiyi görürsünüz, oradan artifakt çıxardırlar. Artifakt dediyimiz nə gedir? Abidə gedir, nə gedir? Vabşim, o bazanı məhv eləməliyik oradakı, görürsünüz. Vabşim, bu adyutant robot bizə kömək eləyir təbii ki, amma mənə bunların heç biri lazım deyil, mənə oyunun özü lazımdır. Mən isə sizə öyrədəcəm, göstərəcəm onu. Deməli, bu bizim bazadır. Bu bizim bazadır. Bazada bir dənə tez bazar sizə izah edeyim, nə işə yarayır. Bu bizim command center-dir, yəni idarə mərkəzimizdir. Burada bu düzətliklərimiz, bunlar var, görürsünüz bunlar. Bunların içində adamlar oturur, indi görəm. Şəkilləri buradadır. Bu SCV. SCV-dir bunlar. Bunlar nə ayırır? Bunlar resurs əldə edir bizim üçün. Biz bunları seçirik, göndəririk. Bunlar resurs yığır və gedir, şey eləyir. Popşum, resursu gətirir. Burada biz insanlar, yenə döyüşçülər yaradırıq. Yəni insanları məşq elətdiririk. Belə deyək. Bu balaca ev bizə maksimal, yarada biləcəyimiz maksimal əsgər sayısını artırır. Hal-hazırda neçədir bizdə? Məndə burada bir balaca ikon var deyə mən onu görmürəm. Təəssüf ki, gerək bunu dəyişən başqa yerə aparam. Nəysə. Bunlar prosaba belə eləyir işləsinlər. Burada da tikiş. Bu adamlar təkcə resurs qazanmır, eyni anda tikişlə də məşğul olur. Burada gelirik, bizə bu lazımdır. Bu bizim qaz istehsalı imkanı yaradan bir binadır. Nəysə, bu bizim adamlardır. Adamları qabağa göndəririk, qəşəksiniz.
Və bizə həkim çağırmaq lazım olacaq babundan. Eyni anda bizə baba balaca evlər lazımdır. Ki bunu da yerin altına salaq, ayağımızın altında dolaşmasın. Məssalam. Bu indi burada işləyir. Burada adam təyin eləmək lazımdır. Kristallara da təyin eləmək lazımdır. Oyunda 2 dənə əsas resurs var. Kristallar və qaz. Vespen qazın adıdır. Kristallar da minerallardır. Vəbşə, mineralları bunlar burada yığır. Vespeni isə burada yığırlar. Bu missiyada bizə çox adam lazım olmayacaq. Bildiyim qədər. Ona görə də çox tikməyin mənası yoxdur. Bizə sadəcə bunu tikmək lazımdır. Bu... Bizə, bu laboratoriyadır, bu bizə imkan verir ki, biz həkimləri düzəldə bilək. Onun üçün də bizə qaz lazımdır bu dəqiqə. Bu məsələn, indi bunu tikək. Oyuna nə vaxt başlayacaq, daha doğrusu hücuma nə vaxt başlayacaq? Həkim tikəndən sonra, ya həkim çağırandan sonra bir-iki dənə. Çünki bizə həkim lazım olur, həqiqətən həkim faydalı bir şeydir. Soruşsaz ki, bunu niyə belə eləyirəm, yəni yerin altına sağlam fikir versəz, indi bunlar bunun üstündən keçə bilir. Amma bu üstü olanda, bu üstü olanda bunlar ilişir, keçə bilmir üstündən. Ona görə mən bunları yerin altına sağlam ki, gediş-gəliş rahat olsun. Tak, bizə yəqin ki, 3 dənə həkim bəsdir. Amma bizə qaz lazımdır, qazımız yoxdur. Tak, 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 tak. Qazın 50... Neçədən çağıra bilirəm? İşarəni görmürəm. 27 dənə çağıra bilirəm bu dəqiqə. Əslində, bəs pol. Çünki bu bilirsiniz, başlanğıc missiyalardır. Başlanğıc missiyada elə də bir güclü rəqib olmur. Elə də bir güclü şey lazım olmur. Ona görə də belə rahat yola verir, bilirik. Az sayda əsgərlə. Və bu həkimdir. Həkim özü avtomatik sağaldır, bir tane buradadır. Düyməni standart olaraq aktiv belə sağaldır özü. Aktiv şəkildə. Bir dənə də tikirik həkimdən, çağırırıq daha doğrusu və gedirik döyüşə. Deməli, indi sizə maraqlı bir sual verməli olacam. Videonu paylaşacağım sizinlə bu videonu. Təbii ki, strategi oyunları elədir ki, uzun vaxt tələb edir və burada çox şey danışmaq olmur. Yəni, durub nəyə danışacağım? Mən düyməni bastım, həkim çağırdım falan. Belə tipli bir şeylər sıxılmayasız deyə, gözləməyəsiz deyə boş-boş. Təbii ki, çalışdım başınızı söhbətlə qatım. Amma qata bilmədiyim vaxtlarda... müəyyən bir boşluq qalır. Yəni, məsəl üçün, susub qalıram, dayanıram və sadəcə oynayıram. Çünki deməyə bir sözüm olmur həmən moment. Onun üçün iki seçim var. Ya oyunu olduğu kimi sizlə paylaşıram, bütün bu fasilələrlə falan, gözləmələrlə, ya da ki, mən o fasilələrə kəsirəm və siz birbaşa, belə deyim, döyüş səhnələrinə baxırsınız. Yəni, aktiv action olan hissələrə baxırsınız. Bunu təbii ki, siz komentlərdə yazıb bildirərsiniz. Ha, deyir ki, Dominion buradakı bazanı hücum edir bazaya. Biz gedək ona kömək edirik. Və bu oyunda təbii ki, bunu düzəlməyirlər. Bu həkimlər yoxdur. Bu həkimlərin sürəti artıqdır digər adamlardan. Ona görə də bu həkimlər adətən qabağa qaçır. Qabağa qaçanda da təbii ki, düşmənlə onları birinci öldürür. V общем, biz bura gəldik və buradakı adamlar da bizim tərəfimizə keçdi. Okey. Biz bura bilsiz nə eləyək? Biz bura bir iki dənə əsgər çağıraq. Biz onsuz da buradan gedəcəyik. 18 əsgər polnu bəsdir, məncə şey eləməyə, hücum eləməyə o bazaya. Burası fikir verin, yenə həkim qabağa getdi. Ha, gördünüz? Getdi, bax həkim. Həkim özünü ət kimi aparır burada. Onu da heç cür düzətmək olmur, ha.
maksimum belə bir şey eləmək olar. Həkimləri adi yox, adi əskərlərə ayıraq, həkimləri də bura ayıraq. Və belə bir şey eləyək. Həkim çox oldu elə bil. Tak, bu tərəfdən getmək lazımdır. Bu tərəfdən. Biraz qavağa sala bunları. Bu arada strateji oyunlarını xoşlayırsınızsa və hələ də oynamamışsınızsa bu oyunu. Aa, bu çox pis şeydir. Bu çox pis şeydir. Bunlar zerqlərə qarşı çox effektivdir. İnsanlara qarşı elə də effektiv deyil bu maşınlar. Bu isə bunkerdir. Bunun içindən adamlar çıxacaq. Həkim gedir, bax gördünüz. Axotum da yoxdur onu tək çağırmağa gəlir. Və salam, bazalarına gəldi çıxdıq. Bu dəqiqə hamısını ağla da zıyıq. Təbii ki, bu maşınlar imkan versə. Bu deməli bizdəki laboratoriyadır. Başqa bunların bazaları eynən bizim bazadır. Çünki bunlar adamlardır, təbii ki. Adamların bazaları hamısında eyni olur struktur olaraq. Bizə sadəcə gəlir, qalır dağıtmaq bunları. Binalara qarşı insanlar təbii ki effektiv deyil. Bu isə robot düzəldən məkandır. Bu bizdə hələ yoxdur. Çünki robot dediyimiz maşındır, robotdur. Bütün bunlar hamısı burada düzəlir. Bizdə bu bina hələ açıq deyil. Çünki oyunun lap əvvəlində. Amma get-gedə açılacaq hamısı. Hə, bir daha təkrar eləyim. Ola bilər ki, başım qarışdı. Diqqətsiz danışdım. Nəsə fikrim arası getdi. Vəbşim, siz seçirsiniz. Oyunu tam olaraq paylaşım sizlə və ya kəsim biçim oyunu. Yəni, kəsim biçim bu action olan hissələrini mi saxlayayım, yoxsa bütün o strategiya qurduğumuz hissələri də mi saxlayaq? Onu da siz təyin edirsiniz. Normalda standart olaraq strategiya oyunudursa, deməli oyunu bütün paylaşmalıyım. Yəni, bazanı necə tikirəm falan feçməkən, amma yenə də izləyicilər sizsiz deyə siz təyin edirsiniz onu. Damionun bazasını dağıtmaq idi məqsədimiz və şey hazırdır, dağıtdıq, heç bir şey qalmadı. Şu, dağıtdıq, qutardı nəsə, yox bunlar qalıb. Dağıdırıqsa təmiz dağıdıq yəni, hə? Okey. Adətən bu böyük bazanı dağıtmaq kifayət edir, çünki böyük bazanı dağıtmışıq, o robotda da yoxdur ki, təzəsini tiksinlər. Bəs salam. Bu missiya da belə bitdi. Crane controls accessed. Decrypting security overrides. Crane control established. Crane dediyimiz o tros, o yekə. Bu protostların artefaktlarıdır. Protostlar dediyim kimi güya üstün bir irqdilər, mənəvi inkişaf ediblər, belə vozluğu olublar. Yəni biz onların səviyyəsinə çatanmarıq. Və heç bir şey, biz onların artefaktları çox bahadır. Bütün kosmosda. Bu oyunda maraqlı gələn mənə bütün bu kosmosda bu 3 irqdən başqa bir irqin görülməməsidir mənə maraqlı olan həmişə. Bu kəllə sümüyü zərgin kəllə sümüyüdür. Hansısa bir zərgin. Tak, azadlıq posteri. Bu həmən kəlləni hardan əldə ediblər, onun şəklidir. Nəysə. Okey. Növbəti missiyamız. Bunker tikməyi öyrənirik burada.
Başım, bu missiyada bizim məqsədimiz qorumaqdır. Nəyə qorumaq? Və zirqlərlə tanış olun. Yad planetdə həşərata oxşar vəhşilər. Deyir, Takus, bir xəbər, adam kişi olar, xəbər eləyərdi. Deyir, Takus, sənə o xəbərim yox idi. Vabşam, fikir versən o xırda-xırda şeylər. Vabşam, onlar hamısı zirqlərdir. Bizə bunkerlər lazımdır ki, zirqlər gəlib... Bu zirqlər belə deyim də, sizə adamları sayla götürürlər. Sayla adamı məhv eləyə bilirlər. Ona görə də çalışaq ki, bunkerlərin içində qorunaq. Oyun da özü bizə məsləhət görür ki, yekə oğlan sanırsan. Tak. Bunkerlər hamısı boşdur. Bunkerlərə 4 dənə adam doldurmaq olar. Onsuz da belə eləyirik də. 4 dənəsini bura soxuruq. 4 dənəsini bura soxuruq. Bu 4 dənəni saxlayırıq. Belə deyim də, bizə bu dəqiqə nə lazımdır? Adamları resurs yığsınlar. Bu burada bunu tiksin. Ala bunu yox, bunu. Və bunlardan bir 3-4 dənə düzəldək ki, bizə bunlar lazımdır. 20 dəqiqə oynamalıyıq bu oyunu. 20 dəqiqəyə evakuasiya olacaq. Hissənin. Bunlar göyə raket vurur. Ancaq göydəki şeyləri vururlar bunlar. Göydəki hədəfləri. Və vabşam böyük ehtimal yadımda olduğu kimi burada bizə tapşıracaq ki, biz irəlidə gedək nəsə tapaq. Bu arada bu oyunda əlavə tapşırıqları yerinə yetirmək çox vacibdir. Çox. Çünki həmən o əlavə tapşırıqlar bizə əlavə resurs verir. Bu isə reaktordur. Bu bizə imkan verir ki, insanları 2-2 çağıraq. Yəni, bir-bir çağırmayaq. Və bunlar zərqlərdir. Görürsünüz mü? Bunları yedinə fasonuna baxın bunu. Şəkillər də var burada. İtə oxşar bir şeydir. İtlə həşərat arası bir şeydir. Gördünüz, gəldilər bunkərə çatdılar. Ona görə bunkərdən 2 dənə tikmək lazımdır. Bu zəqlərə qarşı alov yaxşı gedir. Alov. Yəni, çox belə babat gedir bunlara. Babat yandırır bunları. Amma indi bizə alov atan heç bir şeyimiz yoxdur. Təəssüf ki. Vabşam, adamlar var, bu tikinti ilə məşğul olanlar. Bunlar eyni anda təmir işlərlə də məşğul olur, gördüyünüz kimi. Tak, bura öyrəndik adam çağırmağı. Fikirlərsiz 2-2 bunları çağırır indi. Buna bunu tikdik. Burada bundan tikək ki, həkim olsun. Ha, gördünüz, deyir, xahiş eləm bizə kömək eləyin. Okey, kömək eləyək. Problem deyil. Bu təmir oyladı. Get işinə. Getdik. Gedək oradakı adamlara kömək eləyək. Zərqlər tökülüşməmiş bura. Burada resurs da var. Ala, aha. Adını çək, qulağını bur. Qulaqları da yoxdur ki, qulağından burasın. Heç də var, bilməm, haralarındadır. Amma həkimsiz çox çətin olacaq bu zərqlərlə qırışmaq. Çünki dıqı-dıqıdır, xırda-xırda və çoxdurlar və sayla gəlib sənin yəni, məhv eləyirlər. Tak, gəl bura, sən bura bunu tik. Tak, doluşun siz bura, siz də doluşun bura. Siz də durun burada. Bəs salam, məncə bəs eləyər iki dənəsi. Bu xiyar çox pis xiyardır. Lan vit fasonuna baxın, bunun kəlləsini görmüşük biz orada şeydə, menüda. Burada isə bir var yox adam yığıldı qaldı.
What the hell now? Oyun bizdən istəyir ki, biz bunkerlərə adamlar dolduraq, amma mənasız da axı bura adam doldurma bu dəqiqə. Uzağa bir dənə adam dolduraq da yaxşı. Çünki adam gözünə girir bu mesaj burada. Bu bizim əsas döyüş kütləmiz, tak, əsas döyüşçülərimizdir. Hələ ki 16 dəqiqə vaxtımız var. Və bizə bu cındırlar hücum edir gördüyünüz kimi. Gördünüz? Bu uçanlar çox mutalisk. Bundan tikə bilirik bura bir dənə də. Aha, tikə bilirik. Vso, mütləq tikək onda. Tikə biliriksə. Balanı qorumaq üçün. Əslində belə deyim sizə. Belə çox güclü tikmək lazım deyil bazanı burada. Çünki bir daha təkrar edeyim. Başlanğıc missiyalardır. Başlanğıc missiyada elə bir çətin döyüş prosesi olmur. Ki uyda bazam gəlib dağıdacaqlar. Tez bazar nəsə eləyim falan. Yox, sadəcə rahatlığımı üstünə həm də boş bekar həm də ki 15 dəqiqə vaxt gözləməliyik. Sırf belə vaxt geçsin deyə. Belə maraqlı temalar eləyirik. 2 dənə adam burada olsun. Gəlin bura qoyaq tikilsin. Siz isə həkimlər isə bir dənə də həkim çağıraq. Geçsin o tərəfə. Bunlardan da bir dənə tik... Aha, minerallarımız çatışmır. Okey. Bunker tiksin bu. Bunu burada saxlayaq. Bu uyda canı da yoxdur, uğraşın. Gəl bunu şeylə. Gəl bunu sağalt. Of gəlir. Of gəlir. Of hidrolisk gəlir. Adamlar deyir ki, gəl bizə çata bilirsinizsə bizi xilas eləyin orada. Təbii ki, sizi xilas eləyəcəyik. Çünki biz qansız deyirik. Gedək. Həm də ki, əlavə missiyaya görə bizə pul verirlər. Taksi hər halda gedəcəyik. Bu arada missiyalardan qazandığımız pulları istifadə edib hansısa yaxşılaşdırmaya, yəni nəyəsə istifadə edə bilirik. Yəni gələcəkdə sizə göstərəcəm ordumuzu gücləndirmək üçün məsələn. Və ya əlavə xüsusi bacarıqlar üçün. Ala. Bax xırdadılar bunlar. Hədəfə tutmaq çətindir. Gördünüz? Cındırına qarır. Hayır da bize bura bir siz ne lazım? Bize bundan bir tane de lazımdı bura. Bundan. O birisi ise gözde göre dağılmış yerler var harasa. Var. Get buranı təmir elə. Tak, bizim buradaki döyüş kütləmiz 14 nəfər. Okey. Belki gidip bazalarını dağıdaq onların. Bekarçılıq donusda. Yox, yadıma düşdü, lazım deyil. Baba gördünüz? O fırç. Fırç eləyib bir dənəsini qoyur, adamın canının yarısı gedir. O fırçdan da bir dənə deyil burada. Baba görürsünüz, bir dənə budur, bir dənə budur. Və çox belə uzaq məsafəyə vururlar onlar. Onlara qarşı burada yeni açılacaq yaxşı bir adam var. Bomba fason bir şey atır. Yekədir, bunlardan 2 dəfə yekədir. Marador deyirlər ona rusda, ingilis dilində elə maradior zat falan yazılır yəqin ki. Tak, sən həkim xanım gəl bura. Bir dənə də həkim xanım gəlsin bura. Görürsüz, talpa ilə gəlirlər uğraşlar. Bax bunkerin canının yarısını hərəsini saldılar. Gəl. Gəl həkim xanım gəl. 2 dənə adam bura çağıraq. Əslində 2 dənə yox, 3 dənə olsun hər tərəfdə. Atalar 3 dənə deyib çünki. Is it critical?
Bu da bizim döyüşçülərimiz 10 nəfərdən ibarət. Robu təmir eləsən burdan. O birisi nə qarır? O birisi, davay, qırıl geçsən işlə. Uzağı bura yerimiz yoxdur. Əslində 51 nəfər bəs bu oyunda, çox lazım deyil. Bizə sadəcə 11 dəqiqə sağ qalmaq lazımdır. Salam. Bu bunların bazasıdır burada. Nəzərdə tutulmayıb ki, yer bunların bazasını dağdaq, amma belə istəyirsinizsə 10 dəqiqə ərzində biraz israfçılıq eləyib belə bir şey eləyə bilərik. Bazamda onsuz kifayət qədər güclüdür. Bir dənə də bir kruqda adam xilas eləyəcək. Onlar yəqin ki bu tərəfdə falan olar, yəqin ki. Xəritən bu tərəfə açılmayıb çünki. Tak, onlar haroşdur belə. Bazaya gəlirlər 100%. Oğraşlara bax, gözləmirdim. Burdan yanından gələcəklər. Burdan gözləyirdim. Yaxşı, problem deyil. Tik qutar da, tik qutar, tik qutar. Bunlar həqiqətən birdən ləng işləyirlər, çox ləng. Adam qıcıq olur. Ha, bu şim 10 dəqiqədə gözləməliyib, xüsusi bir maşın ya gəmi gəlməlidir bunu götürmək üçün. Yəni məqsədimiz bu artefaktı burdan aparmaqdır, bu planetdən. Yerisi bizə maraqlı deyil, zerqlər dursun, nə bilim, zerq olmasın, zerqin anası gəlsin, fərqi yoxdur. Bizim məqsəd evakuasiya olmaqdır burdan. Heç bir şey, buranı tez bazar çeyləsin, tişsin qutarsın adamları. Aa, bu arada bunları gücləndirə bilirik, indi fikir verdim bura. Bu mühəndis kompleksidir. Mühəndis kompleksində bunları araşdırıb kəşf eləyə bilərik. Əsgərlərimiz güclənsin. Təbii ki, bir oyunluqdur bu. Yəni növbəti oyunda yenə biz bunu tikib yenə gözləndirməliyik. Və gedirik. Dedim, bu tərəfdə olacaq. Mən bu tərəf fikirləşirdim, amma bu tərəf oldu. Əslində yaxındır. Gedək. 16 əsgər pulunu bəsdir. Həkimlərin zadına bir yerdə. Buradan da zirqlər çıxacaq, aradansa dedim. Əslində bunlarla da birləşib gelib o bazaya hücum eləyə bilərik, düşmən bazasına. Onda biz siz necə eləyək? Kontrol vurub bunu sıxaq. Onda kontrol vurub belə sıxaq. Həkimlər arxada olsun. Kimdə hücum eləyən, kef eləyin, yaxşıdır hər şey. Gəlin siz bura. İrəli gəlin, həkim də aparılır üzlərinə. Getdik. Bazalarında görək nə var. Həkimlər öz işlərini belə babat görür ha. Amma kəskərimiz gedib. Uf, qırıldıq ha. Ala qırıldıq. Ala qarışqa kimi qırıldıq. Qaydın ha, qaydın. Qaydın, o boyda əsgərdən gör neçə nənəs qaldı. Həkimlər gəlib çatacaq, heç sağ. Heç onlar da çatmayacaq. Yaman əsəbləşdirdi ya. Hoy bilə, həkimlər! Ha, qalmadı, öldü hamısı. Ha, yazıq. Gəldi. Ay bilə. Ay da, nəfsi oldu ha. Hamısı qırıldı ya, hamısı. Nə pis oldu, azığım gəldi. Gə bir dənə də ikinci dəfə hücum eləyək gedək. 6 dəqiqə inanmıram ki, gəlb bazan dağdalar. Vso, bunu da inkişaf etdirdik, zaten oyunda daha güclüyük. Tak, şto? Davay, tökülüşün.
Talpa ilə gedirik bu dəfə. Uf, uf, onlar da talpa ilə gəlir. Aa, bunker qırıldı. Gətə, bula bunker yanır, gəl köməklə. O birisini ağırır getimcə. Sən get işdə. Bu, burada inkişaf etdirir o heç. Sən, ay. Məncə bu qədəm adam bəs eləyir. Əsas ikinci missiyanı elədik. Gedib, biz gələnə kim buranı təbii ki tikə qutaracaqlar, təzəsini qoyacaqlar bura. Amma... Yenə də daha. Başqa bir şey də tikəmirik, deyəm. Robotdan falan düzəldəyə paraq üstlərinə gedək. Məsələn, əskərlərimizi gücləndirmişik. Bax. Gedə işçi get. Bir etsə də gözdə deyir. Atsa da gözdə, üjə zor olacaq hər şey. Yaxşı. Biz isə bekarçılıqdan gedib bunların bazasına hücum eləyək də nağaraq. Oy bilə. Sən o bu dəfə də qırıldıq. Allah sən o bu dəfə də qırıldıq. Teleport eləyində yad planetli texnologiyalarının sahibi olan dalboyublar. Uğraş yığını nə tərdə qırdılar eməm. Gəl gücləndirmişdim də zirehimi falan. Hələ indi tamamlandı. Hələ indi getməli idim mən döyüşə. Talpa ilə gəlirlər özdə buna bax bu dəfə. Dən getdi əsəbləşdirdik onları biz. Ah, adamı öldürdülər. 4 dənə burada, 4 dənə burada, 8, 10 dənə əsker, 1 dənə həkim. Hələ də burada söyləyən bilər bunlar. Yəni, bunkeri hələ də gəlib qıra bilirlər. Dəyirlər bunkerin canına. Gedək, 15 əskərdən gedək bir dəfə. Bunları da çıxardaq buradan. Burada həkim çağırırıq adətən, amma bunlardan da çağıra bilərik, heç. Davay, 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 tik, bunu da tik gedək. Bunu da tik gedək, burada bazanın üstünə canına düşək. Go, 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 getdik. Zeqlər belə bilsiz, balaca bir şey oxşuyur, adam deyir, ənət ki, həşərat yığında. Yox, atağa talpa ilə gələndə çox güclü olurlar. Özünüz görürsünüz da talpa ilə nağarlar adamları. Və həkimlər təbii ki qabağa gedir. Bizim hədəf bunu qırmaqdır birinci. Ala doğdular bunlar, hardan doğur belə? Bunlar öz torpaqlarında daha güclüdürlər belə deyim də sizə. Aşşo, bizimdir. Oh, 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 yaxşı!
4 tane sözü, ne az ne çok 4 tane. Dayanmadan doğruya bunlar da. Commander, this is Matt Horner. Just hold on. Oy bla. Take your time, Matt. No rush. Oğlum bu askerler burada kırıldı. Bu askerler burada kırıldı. Ay ya da adamlar bura yığaq, yüce gəlirlər çünki. Ona fikir edin, talpa ilə gəlirlər yüce. Yüce gəlib buralara da çıxıb bunların bu. Zerqlərin belə bir xüsusiyyəti var, bazalarını ancaq bu fırtılığın üstündə dikə bilirlər. Oradakılar qırıldı getdamsa. O fırtılıq olmasa baza dikəmirlər. Və ya bazalarını bura kimi çıxardırlar yəni onlar. Və bizdə isə 20 saniyə qalıb da, yəni yüce baza qırıla qırıl. Uy bile, uy bile, ne baş verir he? Ha bir şey olmuş yok, çep edin. Məssalam. Məssalam şu tamam. Geldi bu bizim, bunun adı nədir bilmirəm ama bu gəmini sonra gələcək də dikə bilirik. Gəldilər düz bazanın ortasına şeylərlər gördünüz. O fırtılıqlarını çıxartdılar. O qurtlar, daimi kusanlar. Onlar yol kanalıdır. Onlar o yol elə bil o qurtlar vasitəsilə əskərlərini tez zaman tez bir zamanda ötürə bilirlər də istədikləri yerə. So, qalib gəldik. Düzdür, bazalarımızın anasını ağlatdılar ama qalib gəldik. Aha, bu bizim gəmidir. Bu elə bil bizim ana gəmi gedir. Bizim bazamız. Damn, Jimmy. You've been holding out on me. Cutting it pretty close there, Matt. Matt bizim gəminin rəhbəridir, kapitanıdır. Vabşi, apar bizi prosto burdan. Concentrate forward firepower. Spin up drives 2 and 6. Vabşim, əmirlər verir, filan şey olsun, filan şey deyin. Və dilləri bax. Buna nə deyirlər bilmirəm ama hyper jump deyirlər, nə deyirlər? Warp jump deyirlər, nə deyirlər? Ya nə olub, nə baş verir? Zergləri illərlə də görmürdük. Niyə onlar Marsara'nı üzüm elədilər? Təkcə Marsara yox, sən bir dənə baxmalısan buna. Zerqlər bütün Dominion torpaqlarına hər yerə başladılar hücum eləməyə. Hamısı şokda, çünki zərqlər illərdir ki sakit dururlar. Və Queen of Blades lezviyalar kraliçası. Bu zərqlərin anasıdır belə deyim. Zərqlərin kapitanıdır, hökümdarıdır, nə deyim. Və Cimə nəsə pis təsir elədi bu. Biz həmişə bilirik ki o geri qayıdacaq. Bəs hədə məqsədi nədir? O işi bitirməyə gəlir. Payat onu. 14 dəqiqə sonra Hyperion. Və bu Hyperiondur. Daha o barda olmayacaq yəni. Vabşim, demək olmaz zərqlərinə pox yiyəcək bu dəfə. Ona yada gücləndirməliyik silahlarımızı. Hate to ask, sir, but is there a reason that convicts
Deyir, sual verməyə xoşlamam, amma niyə bu məhbus mənim mostikimdə? Mostik dediyimiz bu gəminin o baş idarə hissəsində. Nə itazıb? Aa, o da Reiner deyir, mənim dostumdur, vaxtı ilə mənə dəhərlərlə kömək eləyib. Bəvr deyir, yox, deyir, onun sən günah sayısını bilirsən, siyahısını. O da deyir, azıb məni qədər, Reiner deyir. Yəni, ikimiz də məhbus sayıla bilər, ikimiz də günah, şey... Və bizdə 100 min kredit var, 100 min görünür, ha, bizim keçdiyimiz missiyalardan. Bu bir videonu burada bitirirəm. Təbii ki, oyun sizin xoşunuza gəldisə, ümumiyyətlə, davamını görmək istəyirsinizsə, videonu like atmağı unutmayın, videonu izləməyi unutmayın axıra qədər, comment, şərh yazmağı unutmayın. Başqa nə deyə bilərəm? Özünüzə yaxşı baxın, növbəti videolarda görüşənədək.